həmişe fəxretmişəm. Bu gün də fəxretirəm. Mən Azərbaycanlıyam. Azərbaycan Səhiyyə Nazirliyi Klinik Tibbi Mərkəzin Toksikologiya Şöbəsi Müdiri Azər Maksudov yay mövsümünün yaxınlaşması ilə qədər insanlara həşərat sancmalarına məruz qalmamalar üçün ehtiyatlı olmağa çağırıb. Azər Maksudov deyir ki, havalar istiləşəndə hörümçəyin bir növ olan qara qurt və sarı, qara əqrəblərdən zəhərlənmə halları olur. Buna görə də insanlar özlərini bu həşəratlardan qorumalıdırlar. Birinci müraciət olmuşdu və ondan sonra aprel ayında 9 nəfər, may ayında 21 nəfər və indi də hal-hazırda 12 nəfər müraciət olmuşdur. Toksikoloqun sözlərinə görə bu il ilan zəhərlənməsi keçən illərə nisbətən azdır. Keçən il 2013-də daha üstünlüklə olurdu. Ay bahayda statistika, keçən ildəki statistika bu ildəkindən üstündür. Müraciət daha çox idi. Maraqlıdır, bəs görəsən ilan zəhərlənməsi zamanı hansı ilkin tədbirlər görülməlidir? İlkin tədbir həkimdən öncə, belə deyək, ondan ibarətdir ki, dişlənmiş bu ətraf mütləq yod məhlulu ilə işlənməlidir, ya spirt məhlulu ilə işlənməlidir. Ondan başqa immobilizasiya olunmalıdır, hərəkətsiz bir vəziyyətdə saxlanılmalıdır bu dişlənmiş ətraf. Və buz varsa buz qoyulmalıdır, olmasa belə bu vəziyyətdə və içki vermək olar xəstəyə. Yaz fəslindən bugünə qədər ən çox hansı rayonlarda ilan sancması mümkündür sualına gəlincə isə Hacıqabıldır, Şamaxadır, Qabələdir, ondan sonra Bərdədir, Yevlaqdır, Şəmkirdir və Şərq belə zonadır, Astara Lənkəran. Hələlik havalar sərin keçdiyindən bu həşəratlardan zəhərlənmələrə bağlı müraciətlər çox da edilməyib. Ancaq havalar istiləşən kimi bununla bağlı da müraciətlərin daxil olacağı gözlənilir. Toksikoloqun sözlərinə görə aprelin 20-sindən sonra gürcə ilanının çalması nəticəsində zəhərlənmiş 6 nəfər xəstəxanaya yerləşdirilib. Onlardan 5-i artıq evə buraxılıb. Hazırda xəstəxanada ilan saçması nəticəsində zəhərlənmiş Hacıqabılda yaşayan 43 yaşlı qadın müalicə olunur. Yaxın günlərdə həmin qadın da evə buraxılacaq. İlan saçması nəticəsində zəhərlənən digər şəxslər Bakı və Bakı ətrafı kəndlərdə yaşayan şəxslər olub. Azər Maksudov bildirib ki, bu gün əvvəllən dərmanların əlavə təsirləri ilə qədər 38 nəfər xəstəxanaya müraciət edib. Yalnız aprel ayında 14 nəfər dərmanların əlavə təsirləri ilə qədər klinik tibbi mərkəzə toksikologiyaya müraciət edib. Şöbə müdiri Azər Maksudov söhbət əsnasında Azərbaycan xalqını bir həkim, səhiyyə işçisi, eyni zamanda vətəndaş kimi də Qurtuluş günü münasibəti ilə təbrik etməyi unutmadı. Ümumilli lider Heydər Əliyevin vaxtından hazırdakı günə qədər bu Qurtuluş günü ki təyin olunub, belə ki və qeyd olunub, bayramdan hazırdakı günə qədər çox böyük işlər görülüb, o cümlədən də quruluş işləri görülüb və davam etdirməkdədir. Həm Bakı şəhərində, həm də regionlarda. Ümumilli lider Heydər Əliyevin dövründə və hal-hazırda Cənab Prezident İlham Əliyevin hakimiyyəti illərində dövlətin səhiyyəyə diqqət və qayğısından danışan Şöbə Müdürü Azər Maksudov bildirdi ki, xalq həkimlərimizə rahat və din şəkildə inanıb güvənə bilər. Həm Heydər Əliyevin dövründə səhiyyə böyük diqqət var idi və Cənab İlham Əliyevin dövründə səhiyyə sözsüz ki böyük diqqət var. Və bu diqqət nəticəsində həm Bakının özündə çox sayılı tibbi müəssisələr təmir olundu, bəziləri yenidən quruldu və həm də regionlarda da bu kimi dəyişikliklər, müsbət dəyişikliklər, o cümlədən tikinti, belə ki, təzə xəstəxanaların tikintiləri, sahə xəstəxanaların tikintisi və təmiri bu özünü bildirir. Söhbət əsnasında ölkədə bəzi həkimlərin məsuliyyətsizliyindən danışan Şöbə Müdürü Azər Maksudov dedi ki, məsuliyyət belə deyərik də, əsas onu belə qiymətləndirmək olar ki, ya diqqətsiz yanaşırlar bu məsələyə. Həkim öz peşəni istəyən həkim mütləq diqqət və nəzarəti mütləq yüksək səviyyədə saxlamalıdır.
indi diqqət. Şərəflə həkim olmaq istəyən şəxslərin nəzərinə peşəkar və professional həkimdən məsləhət almağın əsl vaxtı da odur ki, Azər Maksudovdan həkim olmaq üçün şərəfli məsləhətlər. Həm tam professional həkim kimi bizə müraciət edən bu praktikantlar müraciət edir, həm onların baza kimi bizdə toksikologiya şöbəsində də qeyd edeyim, onlara tam mükəmməl həm nəzəriyyə tərəfdən, həm praktiki tərəfdən bu dərslərdən. Mən ümumiyyətcə 83-cü ildən ki tibbi universiteti bitirmişəm və təyinatla kənd istiqamətində vermişdilər təyinatımı. Orada da 5 il fəaliyyət göstərdim və ondan sonra orada bir sayılı xəstəxana Samaşqadlı taşıyırdı, ondan sonra indi bir sayılı xəstəxanadır. O vaxtdan indiyə qədər Səhiyyə Nazirinin həmişə qayğısını və diqqətini həmişə hiss eləmişəm, indiki günə qədər. Ümidvarıq ki, bu məsləhətlərdən sonra bir çox həkimlərimiz şərəfli həkimdən şərəfli məsləhətlər götürəcəklər. Həmzə Məmmədli, Sübhan Qulzadə, Vizyon TV. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.